günahsız hapislere son koyulsun. Nimetdin Əhmədov azadlı. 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 Siyasi məhbuslar azadlı. Siyasi məhbuslar azadlı. Bütün siyasi məhbuslar azadlı. Bugün bir qrup Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvləri paytaxtın Nizami küçəsində siyasi məhbus sayılan Niyaməddin Əhmədov və Zamin Salayevin qanunsuz həbs edildiyini iddia edərək etiraz aksiyası keçiriblər. Onlar siyasi məhbuslara azadlıq, ya azad et, ya istifa ver kimi şüarlar səsləndiriblər. Qeyd edək ki, aksiya polis müdaxiləsi olmadan yekunlaşıb. Niyaməddin Əhmədov layiq olmadan, heç bir terör törətmədən terora mahalleleştirme stratejisiyle 15 yıl prokuror olarak hapis cezası istiyor. Ama bildiğimiz gibi Niyaməddin Əhmədov hiçbir teroru mahalleleştirebilmez. Çünkü Niyaməddin Əhmədov kirayede yaşayan kasıp bir insandı. Ancak onu terör stratejisini koyup 15 yıl hapis eləmək prokuror həbs istəyib. Biz də tələb edirik. Niyaməddin Əhmədov azad olsun. Niyaməddin azadlı. Niyaməddin azadlı. Niyaməddin terörist deyil. Yaxlı terörist. Terörist yaxlı. Azadlı. Azadlı. Bugün şərlənib həbs olunubsa, qanlı terror, qanlı terror davam edir. Savaş
müharibə davam edir hələ. Qanlı terror gedir. Bu adamlar vicdan, cəmiyyətin vicdanıdır. Əgər bunlar həbs olunursa, məhv edilirsə, açıq-aşkar şərnəmələrə gedirsə, heç bir sadə Azərbaycan vətəndaşının normal yaşamağa imkanı olmayacaq. Gələcək ağır gəlir. Uşaqlarımız üçün düşünün. Bu, onlara siz də səs verin. Bu adamlar günahsız şərləniblər. Siz də səs verin. Bəli, bəli. Siz də səs verin. Sizə dəstək olun. İnsanlar səsimizə səs versin. Ağır cinayətlərdə Ermənistandan tutulan terrorçulara, Azərbaycanın şəhidlərinin, Azərbaycanın şəhidlərinin qanını tökənlərə bəraət verildi. Ermənistana da yola salındı. Amma haqq ədalət tələb eləyən Niyaməddin Əhmədova 15 il iş kəsilir. Bu hansı ədalətdir? Bu ədalətin yəni heç ağla sığmaz bir şeydir. Niyaməddin Əhmədova diktar terrorçu statüsü verməklə bu ölkədə onsuz da pis olan, deməli, dünya ictimaiyyəti qarşısında onsuz da reputasiyası pis olan bir dövlətimizi təzən terrorçu kimi damğalayırlar. Amma hüquq mühafizə orqanlarına çatdırmaq istəyirik ki, əgər terrorçu tutmaq istəyirlərsə, bu ölkədə ən böyük terrorçu İlham Əliyev və onun komandasıdır. Komandasıdır, bəli. Yap rejimidir. Terörist yapdır. Xalqın sərvətini yiyən, uşaq pulu yiyən, nefti talayan, Azərbaycan sərvətini talayanlar quldurdu, canidir. Çünki tərxifələr kərsinə devran edilir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.